13 yanvar 2017-ci il. Mən Əli İskəndərov bu gün yardımın Abad kəndlərindən biri olan Şəfəqli kəndindən bu süjeti sizə təqdim etmək istəyirəm. Mən Şəfəqli kəndində nəinki yardımlıda, eləcə də respublikada tanınmış böyük ruhani, din xadimi Hacı Mirzə Güləli Pirəli oğlu Cəfərlinin qonağıyam. Bu süjeti sizə təqdim etməkdə məqsədim böyük bir ailənin, böyük bir yardımlıda tanınmış tayfadan, şəcərədən boy verən, ziyalı təbəqəsindən olan, bugün yaşayan və elimizi obamıza öz xidmətləri ilə yaddaşda qalan, ziyalıları ilə yaddaşda qalan Cəfərlilər ailəsindən Mirzə Güləlinin ötən illər xatirələrini və onunla bərabər onun kiçik qardaşı Əli Əşrəf Cəfərlinin də bu söhbətdə iştirakını bu süjetə daxil etmək istəyirəm. Məlumat verim ki, Cəfərlilər yardımlıda tanınmış soyadı ilə ziyalı yardımlıya böyük ziyalılar bəxş etmiş bir soyad kimi şöhrətli olublar. Bu qardaşlar, Pirəlinin ailəsində böyüyən bu qardaşlar 6 qardaş olublar. Qardaşlardan hamısı məşhur olub yardımlıda. Yəni, ziyalı kimi məşhur olub. Mirzəli Cəfər yardımın ilk, Sovet dövrünün ilk şairlərinə, məşhur şairlərinə ziyalı və eyni zamanda Sovet dövründə rəhbər orqanlarda işləyən Mirzəli Cəfərov kimi tanınıb. Mirzə Güləli hələ gənclik yaşından ziyalı kimi, eyni zamanda böyük ruhani kimi tanınır və bu gün də xeyşərimizin yaraşığıdır. 96 yaşlı bu müdrik insan bu gün də xeyşərimizi nəinki yardımlıda, respublikada, Bakıda, Sumqayıtda böyük məclislərin yaraşığı olaraq din xadimi kimi bu xeyşər məclislərini bir din xadimi kimi yola verir. Və eyni zamanda bu məclislərdə öz müdrik fəlsəfəsi ilə həmişə orada əyləşənləri təcrübləndirir. Bu qardaşlardan yenə deməli Tofiq Cəfərli uzun müddət Naxçıvan Muxtar Respublikasının Səhiyyə Naziri olub, Səhiyyə Naziri Mavini olub və bu gün də görkəmli ziyalı kimi Naxçıvanda yaşayır. Hazırda təqaüddədir. Eyni zamanda elə rəhmətli Səlif də uzun illər Kənd Təsərrüfatı Nazirliyində şöbə müdiri, böyük rəhbər işlərdə işləyib və ləyaqətli ziyalı kimi respublikada tanınıb. Deməyim odur ki, bu qardaşlar olsun elə əyləşən Əli Əşrəf müəllim də deməli kimyaçı kimi respublikada, Sumqayıt şəhərində, Sport-Fosfat zavodunda işləyib sizdə, belə bildim. Sport-Fosfatda, kimya zavodunda. Kimya zavodunda, indi onun söhbətini eşidəcəyik. Ümumiyyətlə, deməyim odur ki, böyük bir ziyalı olan bu qardaşlar doğrudan da yardımlının qürur verici sərvəti hesab edirəm və bugünkü süjetdə bu sərvətin bugün yaşayan, bugün adı əfsanəyə çevrilən xüsusən Mirzə Güləlinin xatirəni, ötən illərdə xatirələrini dinləmək və eyni zamanda onun tərcümə halını sizə təqdim etmək istəyirəm. Mirzə, sizi xoş gördük. Allah sizdən razı olsun. İlk sualım sizə. Yəni, qoy bu gənclərimiz sizin haqqınızda məlumatı bilsinlər. Bilsinlər ki, Mirzə Güləli bu səviyyəyə, yəni respublikada tanınmış din xadimi kimi, böyük ruhani kimi hansı şərəfli həyat yolu keçib? İlk öncə öz tərcüməyi halınızdan danışır. Neçənci ildə anadan olmuşsunuz? Harada? Hansı kənddə? Və necə olub siz ruhani olmuşsunuz? Necə, hansı məktəblə? Atos bildiyimə görə hələ 30-cu illər yardımın ilk müəllimlərindən olub, mədrəsə təhsili olsa da. Bax, bu haqda bu izləyicilərə xahiş edirəm, məlumat verin. Əvvəla, mən balaca uşaq olan, ana qucağında olanda, mən danışmağı bacaranda, mənə dini təlimləri ana qucağında öyrədirdilər. Vacibatları əzbərlətdirib deyirdilər. Mən də çox istedadlı olub, lap körpə vaxtından bu vacibatları bildiyimə görə məni həvəsləndirib oxudublar.
Mən anadan olan vaxtlarda metrika pasportu olmadığına görə dini tarixdə 1342-ci ildə anadan olmuşam, indi 96 yaşım var. Hətta 1929-cu ildə məni rayona çağırıb balaca uşaq vaxtımda rus dilində çıxış eləmişəm. Raykom qucağına götürüb məni, o baxşeyiş verib. Sonra məktəbdə də birinci sinifə getmişəm, birdən ikiyə aparıblar elə gedən günü. Mən 10-cu sinifi Perimbeldə fərqlənmə ilə qotarmışam. Mən 1942-ci ildə Xanbulaq Natam Orta Məktəbində direktor işləmişəm. Sonra əsgəri getmişəm. Əsgərlikdə tərcüməçi olmuşam general işlarda. Mən indi də Orta Asya dilləri və Qafqaz dillərini gözəl bilirəm. Mənə fəxri fərman veriblər dövlət tərəfindən. Deməli, 42-ci ildə siz o dövrdə Böyük Vətən Müharibəsi deyilən İkinci Cahan Savaşında sizi çağırıblar, müharibəyə çağırmışdılar. Amma siz... Əsəri yaparırlar. Bəli. Ancaq elə ittifak düşdü, gördülər mən Orta Asiya və Qafqaz dillərini bilirəm. Məni yapardılar general iştabda. Həm piser oldum, həm də tərcüməçi. Hətta məni o təpik döyməyə zədən bıraxmırlar, deyilə bu işləri yapar. Deməli, sizin intellektüzə, savadüzə görə sizdən yazar kimi istifadə eləyiblər və döyüşən cəbhəyə göndərməyiblər. Çünki ştabda işləyirdim, yazırdım, pisir işləyirdim, vaxtı olmurdu getməyə. Hansı şəhərdə oldu sizə həmin o dövrdə? Novorossiyskdə. Novorossiyskdə. Pardon, Novorossiyskim cəbhəsində 18-ci diviziya Çuykov qlavni komandoşdu, Cavan Brejnev komsomoldu, Politruk deyirdilər, mavini də Brejnevdar Karablovdu. Onlar mənim xatirimi çox istəyirdi, hətta orada onlara xaiş edirdim, namaz qılırdım ştabın özündə, bütün millətlərdə. Hamısının məndən xoşu gəlirdi namazıma görə. Hətta bir dəfə namaz qılırdım, bir də gördüm işçilər ştabda gəldi. Bəli. General, polkovniklər, gördüm bir eşəfin mavini ona deyir, Netrokdi Bogu Pamalyayı. O, mən izləyicilərə məlumat veririm, Leonid Brejnev uzun müddət SSR-nin deməli rəhbəri olub və o dövrdə də həm də 2-ci ildə komsomol həm də Brejnev bir zamanlar Böyük Vətən müharibəsinin iştirakçısı olub. Bir yerdə və həmin o dövrdə siz bir yerdə, deməli o SSR-nin rəhbəri ilə bir zamanlar siz bir yerdə də işləyibsiniz. Belə hərbi xidmətdə olmuşsunuz. Böyükdə hürmət qazanmışam orada. Hətta Paxvalen Elis veriblər orada. Siz neçənci ildə tərxis olundunuz? Müharibə qutardı, siz tərxis olundunuz? Yox, yox. 44-cü ildə gəldim evə, başladım. Gələn kimi məhkəmədə birinci katib işlədim. Həm də yurfakda yazıldım qiyabi oxumağa. Sonra getdim. Rais Falkonda işlədim. Deməli... Komisyonun sədri Rais Falkonda. Ondan sonra getdim, oradan müəllimə ehtiyac oldu. Əmir oldu hökumətdən, müəllimləri qaytarın, harada işləsə dərs edin. Mən oradan qayıtdım, Serinbel kəndində Natam Orta Məktəbdə dərs səmidiri oldum. Rus dilindən bir də riyaziyyatdan dərs edin. Mən izləyicilərə məlumat verim ki, Mirzə Güləli bir neçə dil bilir, ərəb dilini, fars dilini, rus dilini çox mükəmməl bilir və bu dillərdə oxuyub yazmaqdan əlavə mükəmməl şəkildə tərcümə etməyi bacarır. Və bunun üçün də o uzun illər həm ruhani kimi, həm də elmi şəkildə bir çox elmi bilikləri nəinki məclislərdə özü üçün öz ziyalı təbəqəsində onları təhlil etməyi bacarır və bu haqda da onun söhbətləri həmişə öz auditoriyası üçün maraqlı olub. Yəni, ərəb, fars, rus dillərində mükəmməl bilən Mirzə Güləli
yardımlı ictimaiyyət içərisində və Bakının Sumqayıtın məclislərinə gedəndə həmişə intellekti ilə həmin auditoriyanı təəccübləndirir. Mirzə, indi burada bir vaxtdan istifadə edib mən sizə ötən illərə qayıdaq. Mən bildiyimə görə, yəni sizinlə bir neçə dəfə bu haqda söhbət eləmişəm, 30-cu illər yardımlı tarixində çox faciələr illi kimi qalıb. Yəni 30-cu illər SSR deyilən böyük bir imperiyanın 37-ci illər hadisə, represiya illəri kimi yaddaşda qalıb. O illərə bir aydınlıq gətirəsən, 30-cu illər məktəblər açılırdı, həm də 30-cu illər çoxlu din xadimlərini, məktəb ziyalıları da represiya olur. O illərə də biz danışın, şahid qismində. Mənim indiki kimi yadıma gəlir, 28-ci ildən başlayayım. 28-29-30 mən o qədər rus dilini gözəl bilirdim uşaqsağı, rayona iclasda rus dilində danışmağı mən çıxış edirdim birinci katiblərin yanında. Amma elə ki, Sovet hökumətində yarandı NKVD, Mirzəfər Bağırovla Stalin belə bir qərar verdi ki, Stiliyat, Besuda, Besledistübe. Tutan kimi mollalarla seyitləri, aqsaqqalları güllərin. Bunun yardımını da icrasını verdilər. Əvvəl GEPO dedilər, sonra GEPO-lara NKVD dedilər. Bizim GEPO-muz həm də NKVD-miz erməni Sivyan oldu. Dəmir göz atı vardı, yapınca giyərdi, başında çal papaq, general papağı, şalvarının qırağı qırmızı, özü də o gözləməzdi, ancaq qabağına kim gəldi, papağı təzədi, çarıq dövürdü, çarıqı təzədi, bu burjoydu çürgün eləyir. Onlar da demirdilər, onda deyirdilər, oğurradılar. Həmin adamları gecə gəlib oğurlayıb aparırdılar. Yardımda nə qədər baş bilən, abrlı, savadlı, axımlar, seyyidlər, el axsaqqalları, sağırların qayıdına qalıb, öz cibinin pulu ilə sağır saxlayanların hamısını Sivyan yığışdırdı, qəsdən onlara burjoy adı verib sürgün elədi. Hətta Avaz kəndindən, Sovet vaxtından qabaq 29 dəfə xalqı yığıb Kərbəlaya aparan Hacı Kərbəlayı Hüseyin qulunu ailəsi ilə sürgün elədi. O sürgündən qayıdanda dedi, 22 il sürgündə qaldım. Hətta o sürgünə gedəndə buradan dedilər, onun gəlirinin qucağında qundaq olub, qundaqda sürgün gedib. Qundaqda sürgün gedib. Belə şeyləri mən görmüşəm. 30-cu illərdə, 37-ci ildə bir mətbuat oxudum. Orada yazılmışdı, Yemelyan o qədər güya gözəl işləyib Daxili İşlər Nazirimizdə onun sərəm 4 il apardığı sərəncam əsasında bir gecədə 37-ci ilin avqustun 18 gecəsində Azərbaycanın rayonlarında 27 min kişi həbs edilib. 17 mini dedilər Axundu, 10 mini Seyid Aqsaqqal. Bəli. Günlər gördüm. Hətta bizim kəndə bir dəfə yığışmışdı bir, bizim kənd hündürdü, dağ yerdi. Cerinbil. Bir də gördük, o taydan göç atdı, Sivyan, sək. Heç vaxt gedəndə Sivyan yanıcan polis milçələr aparmazdı. Hər yerə tək gedərdi. Özdə çapolçu idi. Hamı da bilirdi silahsız. Hətta bir qoca kişinin çarığı təzə idi. Dedilər, o çarığı baxıb. Təzədi yalanları, burcoy, sürcü, Azadxan, sən qaç gizdən, gəldi sənə, bax, təzə çarıb deyibsəm, qırmızı çarıb ağzı var, səni hökmən burcoy verəcək. Azadxanı qovdular, qoca kişidən səni burcoy verər, Sibiyan. Belə zülümlər görmüşəm mən. Abidinlidən dedin, Hacı Kərim haqqında bir epizod demişdin mənə. Mən belə o epizodu belə gördüm. Mən balaca uşaqdım, 33-cü ildə. Avdunlu kəndində Hacı Rəhim vardı, Naibül İmamdı. Oturmuş içəridə Almurad oğlu Ağababa da vardı, onun böyük evində İmam Hüseynlə danışırdı. Dedilər, cəmaat ehtiyatı olur, Erkay gəlir. Erkay da onda Raysalkoma deyirdilər.
Elkay gəldi, əllərini söykədi qapıda, mən də içərdə balaca uşaqdım. Dedi, xanımlar çıxın qırağa, arvatlar çıxın qırağa, arvat deyirəm də. Onda hamı çadırı ilə gəlirdi arvatlar. Bir arvadın çadırasın Hacı Rəhim Axunda. Naib elim ama bürüdülər, o da arvatlarla çıxdı. Oradan çıxandan sonra eşitdik, gedib gecə ilə abidinlə getmək iftisalar, gedib Bozayrana. Bozayranda namuslu kişilər onu hazırlayıb, yola salıb, çıxıb gedib İrana da tuta bilmədilər. Amma o arvatlar çıxandan sonra əlin sövkədi qapıda içər. Ay cəmat, buraya nəyə yıxışırsınız? İmam Hüseyin vəzifədən ötürü çalışdı, vırdılar, şalvarı çıxdı əynindən. Andola Allah həmin günün səhərisi eşitdi, o Erkayı rayona çatan kimi atıb yerə cəhənnəmə basır olur. Hazırı həmin Allahı onu belə elədi. Mən özüm isə həməşə qorxuda gəzmişəm. Çalışmışam ki, əllərə keçməyim, siyasi sürgün olmayım. Gizlincə qalmışam, xalq da məni müdafiə edir. Hətta rayon partiya komitəsinin birinci katiblərin ikincisi bu din işinə onlar baxırdı. Hamısı da məni çağırırdılar yazanda, day prokurora milisə vermirdilər. Özləri mənə hürmət edirdi, gözəl cavab verirdilər. Hətta bir dəfə mən ikinci katibə dedim, Hasan Həsən məni çağıracaqsın. Dedi, səni çağırmasa, və biz kimlər, səndən şey öyrənmək istəyirik, ona görə çağırırıq. Sən gəlməsən də cavabı verir, onları rədd edirik, qoymuruz sənə, əziyyət olar. Demək, elə onda da, indi də həmişə mənə hürmət edirlər. Mən Moskvada, Ərəbistanda, Farsistanda, Muladi Qafqazda, Qafqazın bütün rayonlarında olmuşam. Hamısı da elə indi də hürməti, indi də böyük məclislərdə olub. Quranı danışıram, olduğu kimi hamının da, indi xoşu gəlsə də gəlməsə də hamı razı qalır. Mirzə, bir şey soruşum sizdən. Mən sizdən soruşanda bayaqları, çəkilişdən əvvəlki, bu istedad sizdə hardandır? Yəni bütün qardaşlar, Allah rəhmətə gedənlərin yerin, məkanın cənnət eləsin. Qalanlar da hamısı bu ziyalılar çox istedad, fitri istedad və bu fitri istedad davam edir. Siz də mənə dediniz ki, mənim atam hələ 30-cu illərin müəllimi olub. Atozun haqqında danışım. Bir əmim vardı, bir atam, əmim, bir vardı Raypo sədiri, Osrayr kəndində Serpo sədiri yaratdılar. 29 kəndə mağazinlərə o şey verirdi. Əmizin adı nə idi? Qəmbər kişi. Qəmbər Cəfər Quluoğlu. Bəli, amma atam o vaxtlar müəllim işləyirdi. Atam dindar olmuşdu, din elmi oxumuşdu, ancaq qorxusundan getdi müəllim işlədi, qoy məni tutmasınlar. O deməli, ərəb, fars dilin siz söhbət etmiş ki, vaxtı ilə mədrəsə təhsili alıb yüksək səviyyədə. Və 30-cu illərdə ilk müəllim kimi Cerinbeldə işləyirdi. Belə onu savadına görə sənədsiz, diplomsuz müəllim verdilər. Müəllim işlədi. 30-cu illərdə. 30-cu, bəlkə 29-dan sonra. Yaxşı, siz həmin o dövrdə belə bir epizod da mənə əvvəl danışdır. Dediniz ki, Sovet hökuməti nə qədər zülümlər etsə də həmin o dövrdə bu yerlərdə mülki məktəblər yox idi. İlk dəfə məktəblərin açılması, uşaq bahçələrin açılmasından bir danışın 30-cu illə. Bu necə oldu? Əvvələ 30-cu ildə bizim kətdə mən ibtidai sənib tələbəsi idim. Cerinbel kəndində. Bibi xanım adında bir dənə tərbiyəli, qabiliyyətli xanım Bakıdan gəlmişdi. Bizim kətdə uşaq bağçası yazdı. Sinin müdürü idi, uşaq bağçasının müdürü. O qədər o bağçanın müdürəsi Bibi xanım idi. Kəndin cavanları, qocaları, arvatları, kişiləri hamısı onu özünə əziz bir insan kimi. Hamının qonağı olurdu, hamı ona baş əcirdi, o qədər tərbiyəli, uşaqlara da orada tərbiyə verirdi. Halal adam idi, yardımlı cəmaatını sevib və eyni zamanda o uşaq bağçasındakı uşaqları öz balaları kimi əziz deyib. Çox gözəl tərbiyə verirdi, çox gözəl tərbiyə. O dövrdə Perinbel kəndində idi komendatura. Komendatura Perinbeldə idi. Komendatura da
o Perimbeldə olanda bizim kətdə daimi əskərlər gəzərdi kəndin arası oraya buraya. Adam ehtiyat eləyirdi ki, qoy dolaşmayayım, tutmasınlar. Yəni əsasən o əskərlər də lazım olanda Rus əskərləri NKVD-yə kömək eləyərdi, ayrı-ayrı adamlar kulak adı altında demək sürgünə göndərirdi. Bax, o nə təhərdir. Gecə soldat NKVD-nin köməkli ilə gələrdi o adamı ki, sürgünlərə gecə aparardı. Onda demirdilər, deyirdilər, oğurladılar. Gecə oğurlayıb apardı, kim gəldi, dalıcan çıxıb xəbər alarsan, bir şey belə şey olmazdı. Elə gəldi, oğurladı, çıxdı, getdi. Onların heç birindi yoxdur. İndi o söhbətin o məqsədində biz sizə bir sual vermək istəyirəm. O dövrdə çox çətin illər idi və o dövrlər Sovet tarixində çox faciəli illər kimi yaddaşda qalıb. Amma o dövrdə Yardımlıda Bozayran kəndindən Cəlal Eyvazov olub, o rəhbər orqanlarda işləyib. O məmur olsa da çalışıb ki, Yardımlıdakı bəzi adamları, din xadimlərini xilas eləmək üçün o kömək eləyib. O köməklər haqqında nə bilirsiniz? Təsərrüfatı deyərdilər, siftdə yaranmışdı. Kənd təsərrüfatının şöbə müdürləri rayon partiya komitəsinin birinci katibindən hürmətli idi. Çünki qalxoz yaranırdı. Cəlal Eyvəzov, Allah onu rəhmət eləsin, Yardımlı rayonuna dayaq oldu. Heç kim onun qorxusundan bir adamı dindirə bilmirdi. O qədər zirək kişi idi, Allah onu rəhmət eləsin. Raykomun da, milisiyanın da, prokurorun da, məhkəmənin də əzizi idi. Onların gedirdi, sözü eşidilirdi, cəmatı da o saxlayırdı. Olmasa, qırğın laf çox olardı. O dövrdə Cəlal Eyvazov Sivyan ilə, yəni o erməni Sivyan ilə böyük onun mübarizələri düşüb. Hətta Cəlal'ı represiya elətdirmək istəyib Sivyan. Amma Cəlal'ın bir zamanlar Tiflisdə oxuyan tələbə yoldaşları mərkəzi komitədə böyük vəzifələrdə olublar. Hətta bəziləri Moskvada olublar. Cəlal'ə deməli dayaq durublar. Ona görə də Cəlal Sivyanın təhlükəsindən xilas oldu. Amma buna baxmayaraq Cəlal bəzi din xadimləri, hətta Mirzə İsağın bəzi məqamlarda, Hacı Rəhimin İrana köçməsində də eşitdiyimə görə, deməli Cəlal'ın, siz bayaq əla epizod dediniz. Bəli, bayaq siz şahid qismində dediniz ki, Hacı Rəhim Bozeyran kəndinə getdi. Bozeyran kəndində gizlənib, sonra isə İrana getdi. Oradan təşkil eləyib, onu qorumaq üçün. Göndərdi, o da getdi, orada müştəyid oldu, oğlu Əbülfəz də orada müştəyid oldu, ikisi də dədə bana. Çox gözəl. Yaxşı, müharibə dövrün siz necə xatırlayırsınız? Müharibədən sonraki dövrdə aclıq illəri olub, Sovet hökuməti bəzi məqamlarda vergi yığanlar deyir ki, hər adam başına, hər ailəyə vergilər təyin olunub. Bu vergiləri verməyənləri hətta məcbur olublar ki, yun, ət, yağ, dəri, bu vergiləri verməyənlər hətta evində olan yorğan döşəyini... Əvvələ, mənim indiki kimi yadımdadır, evlərdə yorğanı söküb yünün çəkib aparardılar, döşəyi söküb yünləri çəkib aparardılar. Çox aclıqdı, şəxsən 49-cu ildə bir aclıq oldu, çörək tapılmadı, yolun qırağı, qar da çox oldu, yolun qırağında... Onda maşıncad yoxdur, piyada gəzirdik, yol qırağı ilə getdik ki, adamlar azından ölüb, qalıb orada yəsək edilmir. 39-cu ildə, elə müharibədən sonra... 49-cu ildə, müharibədən sonra... Müharibə ki, qurtardı 44-dən sonra... 45-ci ildə sonra... 45-ci ildə qurtardı, elə ondan sonra arzıq olduq. Amma 49-dakı arzıq... Qar yerdində görünməyib, o qədər. Bayaq, mən biz tamaşaçılar, izləyicilər, siz 45-ci il, 44-cü il dediniz. Əslində, mən bildiyimə görə müharibə qutardı, siz gəldiniz də. Müharibədən qutarandan sonra Yardımlıya gəldiniz. 45-ci ildə, 45-ci ildə siz gəldiniz. Gələndən sonra... 44-də gəlmişəm. 44-də gəldim. 44-də gəldim, gələn kimi də biraz məhkəmədə... Demək, Rais Falkomda plan komisyonu sədiri işlədim. Sonra hökumət qərar çıxartdı, müəllimləri qayıb. Mən bir müəllim kimi, axı gedəndə Natamam Orta Məktəbin direktorluğundan getmişdim. Məcbur edək, ged müəllim işlə. Gəldim öz kəndimizdə
demək, dərs səmidir oldum. Cerin bilmək təbii. Cerin bilmək. Həm fizika, riyaziyyat, bir də rus dili müəllimi oldum. Bizdə arxiv sənədləri var ki, orada siz Xambulaq məktəbində müəllim işləmişsiniz. Yox, direktordum. Direktor idiniz orada. Belə bir sənəd var orada həmin o illərə. Direktordum orada. Bu 50-ci, 60-cı illəri necə xatırlayırsınız? Onlardan da bir, həmin o illər, 50, 60, 70-ci illər. Sovet hökuməti yavaş-yavaş müharibəni qutardı. Kolxozlar artıq öz möhkəmləndi. Amma mən sizə o sualı vermək istəyirəm. Bu, bir çox kəndlər köçürüldü. O kəndlərin haqqında danışın da. Yəni, sərhəd qırağındakı köçürüldü. Nə üçün köçürüldü? Kəndlər necə köçürüldü? Bax, o... Mənim indi kimi yadımdadır. 52-dən sonra, 53-ün özündə, hələ ondan qabaqdan neçə kəndlərimizi köçürtmüşdülər. Amma deyirdilər, cinayət döyür. Lakin istəyirlər Azərbaycanı yerindən silələr. 27 kəndimizi sürgün elədilər. O kəndlər Arvana, Qaraoldaş, Pirdodan, Oncaçələ, Perimbel, bu kəndləri hamısı... 27 kənd sürgün oldu. O kənd köçürüləndə sənin xatırlayırsan mı? Necə oldu? Yəni, eşitdüyümə görə böyük faciələr olub. Təsəvvür elək, RKİ-lər siz dediyiniz kimi gəliblər süb tezdən, məsələn, köhnə qışlağa. Deyiblər ki, köhnə qışlaq söz yox, müharibə dövründə köçürülmüşdür. Amma gəliblər, məsələn, Pirdodan, Perimbelə, Pirdodan, Demana 2 saat vaxt veriblər ki, köçməlidir. 2 saat içərisində ev əşyaları, kəndin örüşdə qalan heyvanlar. Kimi yadımdadır, kimin dostu, qonağı var, gedirdi orada, at aparırdı, eşək aparırdı, qalxozdan öküz aparırdı, onların... Tullantı artıq şeydə apara bilmirdi axı. Yük eləsin, gətirsin, öz evində saxlasın onun üçün. Hətta mənim özüm getdim Perimbeldə, həddindən artıq Quran kitab gətirdim. Sonra o Quran kitabı mən bir-bir cəmaata pulsuz paylədim. Yəni o evlərdə yiyəsiz qalmışdı, onlar qorxusundan o kitabları apara bilmədilər, siz getdiniz təzədən... Kitabları, Quranları... Bəzi şeylərlə tökdülər qaldı. Məsələn, bir maşın evdir da. Bəli. Ev əşyaları. Dövləti evlər bir neçə nümayəndə ilə qorxdular, gedin, çoxu yolda qırılıb bitmişdi. Amma ev əmlakçılarını apara bilmədilər. Çoxu elə qonağıza da gəldi, apardı, saxladı. Sonra da indi sahibinə verdi, vermədi də onu deyə bilmirəm. Çox qırğın oldu. Həmin o dövrdə... O kəndlərdə hətta belə oldu ki... NKVD-lər əmir verdi ki, köçən kəndləri evlərin odun doğruğun daşıyın, sökün dağıdır. NKVD əmir verdi. Əmir verdi ki, sökün, gelməliydi da, elə indi ki, Yerevanlarçı kimi. Görmüsən, Ter Petrosyan Moskvada Heydər Əliyevə dedi, Azərbaycançı adevali beluyu pirəçatku Məpadını səhət padavarlıqdan, şuşuyu Qarabağa. Biz dedik, Qarabağa qalmamız, Azərbaycan əzətlərdir. Bizə tabuqdur, polisi də bizə verdilər. O verənlərin də özüm tutdular, hamısının da aldığı pullar saxta erməni şəsəndə onlar. Bu saat təzir xanada bilənlər deyil, tullantılı da puldur, güçləmir. Bizim Azərbaycanı ermənilər belə alır. Özümüzün də axmağı erməni şəhətlərimiz onlardan olub. Saxdırlar bizi. Bəs o dövrdə bu yardımlıda köçüb gedənlərin əksəriyyəti bildiyimə görə Muğana, Salyana, Sabirabada və digər Muğan çölü kəndlərinə köçürülüblər. Keçmiş Əli Bayramlı rayonunu, yəni indiki Şirvanın bir çox kəndlərinə. Söz yox, bəzi kəndlərdə insanlar bizim də adamlarımızı çox mehriban qarşılayıblar. İndi yaşlı nəsil dönə-dönə onların həmin o çətin illərdə cəmaatımıza dayaq durduğundan razılıq edirlər. Amma bu dağda, bu gözəl meşələrdə, bu gözəl meşələri olan, çəmənləri olan, güllü çiçəkli diyarda zaman-zaman yaşayanlar birdən-birə Muğanın hamar, yüksək temperaturlu, günəş qovurduğu... Əvvələ, onun haqqında mən bir şey deyim.
Mən gedirdim o zonalara, axund kimi məni gəlib aparırdılar. Amma o zonalarda nə görürdüm? Malqara oğlanın istisinə dözmədi, dağdan getdiyinə qırıldı. Demək, insanların özü də böyük-böyük əziyyətlər çəkdilər. Ancaq xalq bir-birinə mehribandı. Xalq bəli, mehriban olublar həmin adı. Sonradan 60-cı illərdən yenidən Perimbel kəndi gəldilər, bərpa olundu. Perimbel nə tər bərpa oldu? Mənim yadıma gəlir Perimbeldən bir kişi. Getdi Moskvaya, Moskvada hansı işçidir? Ağabəy kişi olub da. Ağabəy, yox, ondan başqa da biri, iki nəfər. İki nəfər gediblər. Gedib orada qəsdən demişdi, 60 nəfər. İcazə verin, gəl, yəni 60 nəfər idarə olmaz. Yuri Qagarinin qəbulünə düşüb həmin o... Yuri Qagarin göydən düşən kimi olar onun Yuri Qagarindən icazə aldı. Hətta o biri kəndlərə dedardı. Sürgündən qayıtdılar, gəldilər. Allah onu rəhmət eləsin. Yuri Qagarin qayıtardı, ancaq o orada iki nəfər getmişdi. Deyir, biz Yuri Qagarinin kabinetində olduq. Dedi ki, biz sürgün olmuşuq. Ancaq hamisin numar, 60 nəfər bu saat səni gözləyir, yalanla dedi. O gedək gətirir, dedi, 60-ın yeri olmaz mənim yanımda. Harada həyatımıza demonstrasiya oxşayar. Elə iş üzəlibsiz, icazə verəcəm, sürücünəri icazə verdi, qayıtdılar. Bu bir şey deyim, bu kolxoz quruluşunun yardımlı əhəmiyyəti olub ya yox? Əvvələ kolxoz, kollektiv nəyəs xozaydı yaradanda, onda əməli kişi yoxdur. Nə qədər axsaqqal, bacarıqlı, alim, seyid, çox bilən... Hamısını sürgün elərdirə getdi, yerdə qalanı, hətta bizim cəddə bir qoca arvazadı, dedi, barmağıma şirini sürtdirər, çirinirə şirini dedi. Qoydular çağıza, mənə dedilər, bugündən xoskor oldun, yəni kolxoz. Bir şey də deyim yerim, düzdür, kolxoz nə qədər o, deməli, böyük faciələr hesabına, böyük qırğınlar hesabına başa gəlib qurulsa da, yəni, çoxlu adamların represiya olunmasına, qulaq altı altında buradan sürgün olunması bahasına başa gəlsə də, 50-60-cı illərdə kolxozun hər bir kəndə müəyyən qədər faydası da olmuşdur. Məsələn, elə üzr istəyirəm mən sizə, bu məqamda sizin yadınıza salmaq istəyirəm. Sizin Şəfəqli kəndi 1959-cu ildən, Cerimbeldən bütün köçənlər bu ərazidə məskunlaşanlardır. Və bu tarixdə qalan Abizər Məcidov, görkəmli, böyük təsərrüfat işçisi, yardımın tarixində adı qalan... Əvvələ, o haqda mənim savadlı adamım, hər şey nəzərimdə bir alim kimi bilirdim. Əvvələ, kolxozda əvvəl heç kim işləmədi, işləməyək məhv olsun. İşləməyənlər özü az qaldı, işləyənlər aldı. Amma kolxozun bir gözəlliyi oldu, Məhəmməd Peyğəmbərin Allahda Qurana verdiyi xəbərə görə fəhləni komünist çox yaxşı tutdu. Fəhliyə komünist Allah deyən kimi hürmət elədi. Əvvəl komünistlər rüşvət yoxdu, sonra rayon partiya komitələri qudurdu, rüşvət aldı, Allah da onları məhv elədi. Və sizin tarixdə qalan Ciları... Abizər Məcidov haqqında danışmaq. Əvvələ bizim kənd soveti 7 kənddir. Bu 7 kəndin ayrı-ayrı kolxozlardır. Birdən-birə safxoz yaratdılar. Məcidov Abizər Cilar kəndindən həməşə ona rəhmət oxumaq lazımdır. Ona görə ki, 7 kəndi elə birləşdirdi, hamısına atarıq elədi. Hamısinə peyğəmbərlik elədi. Allah onu rəhmət eləsin, yaxşı kişi olun. İndi görün, onu mən rəhmət oxuyam, niyə? Buradan arvad kişi getdi Moskvaya, çərşənbə günü Moskvada qaldı, ondan şikayət elədi, komissiya gətirdi. Komissiya yoxladı, gördü, Məcidov Abizərin o qədər zapas bıqdaları var, 5 ilə kiməsə xalqı saxlayar. Gətdi, onu verdi deputat. Ali Sovetin deputatı, intiqa hətta onu tutmağa gəliblər, deputat verdilər. İndi onun gözəlliyi oldu, ondan yazan o murdar adamların bir təkinə pislik eləmədi. Gördüm bunda əşi Allah sifəti var.
Çox sağ olun maraqlı söhbətə görə. İndi sizin özünüz bu günlər yenə də siz xeyir şərimizdən əsirgə olmursunuz. Amma mən bildiyimə görə siz çox vaxt Bakı şəhərində öz övladınızın, nəvələrinizin evində qalırsınız və çox zamanda sizi Bakı şəhərində xeyir şərdə görürlər. Yardımlıya əzizləri olan, daha sizə yaxın olan adamların üzr məclislərində iştirak edirsiniz. Əvvəla bütün hətta dövlət rəhbərləri də ona baxır, ona məni aparırlar böyük-böyük məclislərə. Mən elə böyük məclislərdə oluram, baxıram, görürəm orada ədəbiyyət səsi. Hətta bir dəfə riyaziyyat alimləri gəlmişdi, orada riyaziyyatdan söz düşdü. Mən o alimlər üçün açılmayan inteqral, məlum məsul inteqral, törəmə riyaziyyat. Mən sinkroniyadan danışanda riyaziyyat professorların ağzı qaldığını keçməyiblər. Amma mən onlardan elə ədəbiyyatda da, coğrafiyada da, hətta coğrafiya aliminin birində mən sorumluyum, coğnadır, qrafiyanadır. Çox ərəb dilində yerdir, qrafiya onun qorafası. Coğrafiya budur. Mən bütün fənləri əzbər kimi bilmişəm. Ona görə mənlə məclisdə olan hər bir alim özləri dillənir ki, sən, mən elmi dərəcə almışam, amma sən bu sahədə məndən savadlısın. Elə o hörmətə görə mənim yadımdadır ki, ölkə başçısı İlham Əliyev cənabları 2006-cı il oktyabrında yardımlıya səfəri zamanı sizinlə görüşdü, yadımdadır. Əvvəla, yəni, mən ondan görüşdüm, ondan söhbət elədim, ondan gözəl nəsiyyətlər ona dedim, görürsən orada şəkilimi çəkdilər. Bəli, şəkiliniz muzeyimizdə də var, bəli, qalıq illə. Mənə baxır gülə-gülə, çünki mən ona elə gözəl nəsiyyətlər deyirdim, bu xalqı gözləsin. Qabul eləyib, xoşu gəlib gülürdü. Çox sağ olun, Allah sizi həmişə uca eləsin. Bugün siz artıq Şəfəqli kəndindəsiniz. Siz burada yenə qalacaqsınız, yoxsa yenə Bakıya tələsirsiniz? Yox, Bakıya ona görə tələsirəm. Nəvələrim oxuyur, mən pedagogiyanı gözəl bilirəm. Məsələn, Makarenko kimi dünya şöhrəti pedagogdan o qədər oxumuşam, özümü ondan da üstün bilirəm. O üstünü də Bakıda yaşayıram, qoy nəvələrimi oxudum, bunlar elmsiz qalmasın. Amin, amin. Elm elə vəzifə üçündür, elm insanlıq üçündür. Əqidəli olmaz. Məhəmməd Peyğəmbər də yazıb, gəl elmin fərizətin fikullin. Elm vacibdir həm üçün, müslümin kişi də olsa, müslümətin qadın da olsa, min əlməhd beşikdən ilərlət, qəbirə düşüncən dərsdən əl çəkmə. Mirzə, bu cümlələri məni elə gəlir, bu süjeti izləyən hər bir gəncimizin ən gözəl nəsiyyətdir. Çünki o, sizin o müdrik kəlmə özü Məhəmməd Peyğəmbərimiz salavatullahdan gətirdiniz. Gətirdiniz ki, ay gənclik, oxuyun, yalnız nicat, parlaq gələcək elmdədir. Bu ən gözəl nəsiyyətdir. Mənim yadımdan çıxmır. Mən Avropa ədəbiyyatın öz dilimizə tərcümə edəndə Periperetsa Aleksey Aleksey üçün kitabını oxuyanda mən də oxuyuram o haqq tərəfində. Hər kitab yox. Oradan bizim Peyğəmbərin haqqında yazır. Nasibəti nebul daşı nebudu tezuradini Muhammed Muhammed naskolika İskan Santır Rovayet filozofi bazı mazgı patska kvayet. Mı ne mozem filozofiyu Muhammed'a razı veddatsa naverna Muhammed prarabandarstva bez paslidstvene storana. Muhammed detali zirrivno regluyet filozofiyu. Mı devriyayim siya. Если бы я не верил бы Богу, Skazal bu, Muhammed ya biləyəsə bu. Çox sağ olun, Allah sizi əsrik eləməsin. Biz sizdən işıq alırıq. Siz, hələ sizin simozda bir nur var, elə hər iki qardaşın. Bu nurdan mən ilham aldım, mən işıq aldım. Allah sizin kimi asaqqalları, sizin kimi müdrikləri bu elimizə, obamıza əsrik etməsin. Biz sizdən ilham alırıq. Ümumiyyətlə, gənclik, mən də bu çəkilişi ona görə çəkirəm ki, bu gənclik görsün ki, bizim müdriklərimiz necə yaşayıblər, hansı şərəfli ömür yolunu keçiblər ki,
bu zamana, bu mərtəbəyə ucalıblar. Yəni bu haqq yolu, bu doğru yolu, ucalıq yolu yalnız bu yoldur. Bu yolda o gəncliyi də tövbə edirik ki, bu yolla irəlləsinlər ki, bu yolla və elimizdə, obamızda və vətənimizdə şöhrətlənsinlər. Hansı ki, bu kamera önündə siz əyləşibsiniz. Yeri gəlmişkən, mən sizin qardaşınızla səhərdən ona müsahibəsini də səbirsizliklə mən gözləyirəm. Əli Əşrəf müəllimin. Əli Əşrəf müəllim, siz özü də biraz məlumat verəsiniz. Qoy bu izləyicilər siz ziyalımız haqqında da bir informasiya alsınlar. Bismillahirrahmanirrahim. Hər bir xalqın, millətin, gəncliyinin bir örnəyə ehtiyacı var. Nümunəyə ehtiyacı var. Hacı gözəl bir örnəkdir gənclər. Gözəl bir nümunədir. Bu nümunədən faydalanmaq üçün gərək onu tanıyasan. Sizin də bu gözəl təşəbbüsünüz onu tanıtdırmaqdır. Bu nümunədən inşallah cavanlarımız faydalanacaqlar. Allah səndən də razı olsun ki, belə bir gözəl bir nümunəni xalqa tanıtdırırsınız, cəmiyyətə tanıtdırırsınız və bu örnəkdən faydalan. Tanımadan, bilmədən ondan nətər faydalanmaq olar? Gərək örnəyi tanıyasan, biləsən, ondan faydalanmağı da bacarasan. Hacı özü dediyi kimi, elə əyəri yer tutandan, bax indi 96 yaşı var, bu elm fədaisidir. Özdə ən çox ləzzət aldığı şey insanlara xidmətdir. Gözəl xidməti insanların heç birinin xətrinə dəyməyi onun içində yox. Onun kitabında bir dənə ancaq söz sözü var. Ondan başqa o kiməsə bir acı söz desin, kiməsə bir xətrinə desin, elə şey yoxdur. O istər rəftar olsun, istər ailədə, istər cəmiyyətdə, ictimaiyyətdə. Hər sahədə o insanlar üçün bir örnəkdir. Məsələn, mənim yadıma gəlir, biz gedərdim meşəyə, işləyələri də yükləyərdim, çatardı, qatardı bizim qabağımıza, özü cibindən çıxardardı kitabı, bütün yol boyu ancaq kitab oxuyardı. O xüsusiyyət bizə də keçib. O xüsusiyyət bizə də keçib. Elə biz də elə gözümüzü açıb o mühitdə böyümüşük. Elə o Sovet dövrünün o çətin dövrlərində də o ərəb əlifbasında elə necə rus dilini bizə öyrədib, ərəbi də o cür, ancaq gizli, ərəbi bizə gizli öyrədirdi, rus dilini düzdür, açıq öyrənirdi, amma ərəbi bizə gizli, hətta kitablarımızı, dəftərlərimizi gizlədirdi, birdən çaşıb qoyarıq, sumxamızı aparar məktəbə, başqaları görməsin deyə. Yəni, uşaqlıqdan siz İslam'a bizə olan məhəbbət ruhundur, məhəbbət ruhunda böyüksüz. Bu ziyalılar, Allah rəhmətə gedən qardaşları, xüsusən böyük ziyalılarımız olan Mirzəli Cəfər və o cümlədən Səlif rəhmətli bunlar Allah rəhmətli. Bunlar da böyük, hamısı siz böyük ziyalı, qalanları Allah qorusun. Çünki siz bizə lazımsınız hələ. Və mən özüm təəccüblənirdim ki, bu hardan gəlir? Sən demə genetikmiş. İlk müəllim dediniz bayaqları ki, neçə yaşında Hacı Atoz rəhmətə gedib 118 dediniz bir mənə. Atam 118 yaşında vəfat elədi. Ağa kişi vardı burada, gəldi, dedi, Pirəli, bu qədər yaşın, cavan elə işləyirsən təsərrüfatda. Bu nədəndir? Dedi, 6 oğlum var, bir qızım. Bir gün ki günəsən, birindən bir qıybət, başqa söz, bəd söz olara deyən yoxdur, o məni cavan saxlayıb. Ulaq sarı arxayın olur. Bağışlayın, Əli Əşrəf müəllim, mən sizin sözünüzü kəsdim. Sizin sizə buyurun, sözünüzü deyin, biraz da yekunlaşdıraq. O dediyim o ki, o nümunə ki var, o nümunəni tanıtdırırsınız. Allah sizdən razı olsun. İnşallah bu yayılacaq, cavanlar baxacaq, görəcək. Bu örnək kimi. Örnək kimi olacaq bu inşallah cavanlar üçün. İstər təhsildə olsun, elmdə olsun, istər həyatımızda olsun, gündəli ailədə olsun, ailə ilə rəftarı nətərdir, məsələn, müəllim kimi rəftarı nətərdir, bir din xadimi kimi rəftarı nətərdir, elmi, onlar hamısı gözəl bir nümunədir. Və bu nümunəni də tanıtırırsınız, gözəl işlər görürsünüz. Və bizim belə bu dərəcəyə hamısı qardaşlarımızda elə bir növrəsi oradan qoyulub, ata-anamız, sonra da bu böyük qardaşımız, hamımız elə bil ki, o cığırla getmişik. Onlar bir cığır açıblar bizim üçün,
o cığırla gedib bax gəlib indiki bu səviyyəyə çıxmışıq. Elə mənə bizim... bir tərəfdən üzr istəyirəm. Sizdən davam etdirən, istafeti davam etdirən bütün övladlar da mən baxıb görürəm. Hamısı elə sizin yolunuzu davam etdirir. Ləyaqətli şəkildə eldə, obada sizin o cəfərlilər soyadı var. O soyadı uca tuturlar. Hər kəs kimsə nümunə kimi bir gənci kiməsə təqdim edəndə doğrudan da görürsən ki, bu gənc sizlərdən boy verən. Çünki o ailə tərbiyəsi, o ənənə tərbiyəsi, o nəsil tərbiyəsi davam edir. Bu bizi elobanı sevindirir. Hətta bizdə əksəriyyət nə və nəticə var? Birinci sinifə getməmiş Quranı başdan ayağa öyrədirir körpə vaxtında. Quranı öyrənəndən sonra gedir sinifə, ona görə hamısı əlaçı olur. Hamısı əlaçı. Biz bununla da sizlə müsahibəni yekunlaşdıraq. Mən sizə təşəkkür edirəm. Siz vaxtınızdan istifadə edib, hətta mən deyərdim ki, siz yardımlının sərvətisiniz. Yəni, mənəvi sərvətisiniz. Hər ikinizin simasında bir müdriklik, bir doğmalıq və bir nur var. Allah bu nuru sizdən əskik etməsin və sizə də hələ biz cəmatımıza möhlət versin ki, biraz da uzun ömürlü olasınız. Biz bu sizdən işıqı alaq. Amin. Hər şeyə görə sizə təşəkkür edirəm. Biz də sizə təşəkkür edirəm. Amma bir cav olsun. Amin Allah rəhmət. Allah zəhmətin əvəzin bir əmin ruzu versin. Hə, sağ gözəl zəhmət. Sağ ol. Allah zəhmətin əvəzin versin. Sağ ol. Sağ ol.